Qonaqpərvər, səxavətli insanları, cənnətə bənzəyən təbiəti, bərəkətli torpağı, igid oğulları ilə tanınan bir kəndə yol almışıq. Bitməsini səbirsizliklə gözləyirəm. Dillərə dastan olan qəhrəman Pəncəli Teymurovun doğulduğu yurdu, Əzərodu tanımaq üçün. Bəli, orada bir kənd var deyib gəldiyimiz növbəti kənd Əzərotdur. Mənzərə də, hava da çox gözəldir. Buranı indidən sevdim. Elə isə Əzəroda xoş gəlmişik. Kənd cəmi 60 evdən ibarətdir. Astaranın ucqarında yerləşir. Balaca bir kəndi böyük hünərli oğlu tanıdıb Azərbaycana. Xüsusi təyinatlı qüvvələrin onurğa sütunu adlandırılan Pəncəli Teymurov. Əzərodun bütün qonaqları kimi biz də kəndlə tanışlığa qəhrəmanın ev muzeyindən başladıq. Salam, anam. Salam. Necəsiz? Xoş gəlmişsiniz. Xoş gördük sizi. Necəsiz? Sağ olun. Biz orada bir kənd var deyib gəldik sizin kəndinizə. Sağ olun, çox sağ olun. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Çox sağ olun. Həlbəttə, Pəncəlinin kəndini çəkmək bizim də ürəyimizə böyük bir təsəllidir. Azərbaycan televiziyası olaraq ümumiyyətlə biz bu mövzulara böyük üstünlük veririk və həm kəndlərimizə, həm də o kəndlərin qəhrəmanlarını tanımalıdır hər kəs. İstəyirik ki, özümüz də ziyarət edək muzeyə, həm də tamaşaçılarımıza göstərək. Gedə bilərik muzeyə. Kənddən müəllim də çıxıb, dövlət işçisi də çıxıb, polis də çıxıb, prokuror da çıxıb. Pəncəli də bir qəhrəmandır. Bu mənim üçün böyük bir fəxrdir. Pəncəli Teymurovun şəhadətindən sonra inşa olunub muzey. Qəhrəmanın arzularından biriymiş. Təqaüdə çıxandan sonra ömrünün qalan hissəsini ata ocağında, doğma kəndində yaşamaq. Özü şəhadətə ucalsa da, ailəsi arzusunu reallaşdırır. Elə oldu ki, 2016-cı ildə Pəncəli şəhid oldu. Şəhid olandan sonra atamız, anamız bizi yığdı bir yerə. Dedi, bəs sizin yadınıza gələr belə bir söhbət. Onun dediyi o yerdə bir ona bir muzey tikək. Onun da geyim əşyaları, medalları, atributları çox idi. 8 ay ərzində biz bu muzeyi ərsəyə gətirdik. İndi bir qürur hissi ilə deyə bilərik ki, bütün Azərbaycan xalqı bu muzeyə axışıb ziyarət edirlər. Bizim üçün də o qürur hissidir. Onun muzeyi bir hərbi məktəbdir gənclərimiz üçün.
Təsadüfən Bakıda bir məclisdə olduq və orada bir nəfər soruşdu ki, sən hardansın? Dedim, Astara rayonundanam. Və bütün zal elə bir ki, qalxıb alqışladı ki, Pəncəlinin rayonundan mısınız? Dedim, bəli, oradanam və döyüş yoldaşlarını hardan tapdılarsa, zəngləşdilər və yığışdılar ora. Ki, belə bir qəhrəmanın yurdundan burada bir insan var. Və onlar danışdıqca mən onları dinlədim və dəhşətə gəldi ki, mən günə qədər bu insan haqqında heç nə eşitməmişəm. Sən necə şanslı torpaqsan, Əzərud? Pəncəli kimi igid yetişib qoynunda. Sənə canı qəlbdən bağlı insanların var. Təbiət, saf bulaqlar, təmiz hava, təbii qidalar. Biz Əzərudlular bunlarsız yaşaya bilmərik deyirlər. Onları ayaqda tutan əsl güc isə ailələri və doğma yurdlardır. Həyətə bu qədər ürəkli daxil olmaqda yanılmadığımın sevincini yaşayıram. Biz sadəcə su içmək, bir balaca dincəlmək istəmişdik. Bir də baxdıq ki, çay dəmlənib, xudmani süfrə açılıb bizim üçün. Bax, budur əsir qonaqpərvərlik. Tanımadan, bilmədən qucaq açarlar sənə. Qonaq Allah qonağıdır. Onu geri qaytarmaq olmaz deyirlər bu cömərd insanlar. Kənardan əslində sərt görünürlər, amma daxilən çox mülayimdirlər. Günəş batmağa başlarkən istirahətə çəkilirik. Kənddə ilk günümüz olmasına rəğmən dolu-dolu saatlar keçirdik. Çox tez qaynayıb qarışdıq və olduqca müsbət enerji aldıq buranın insanlarından. Yenə Vahimə ananın qonağıyıq. Yorğunluq çayı isə lap yerinə düşdü. Həyatınız necədir burada? Biz burada maldarlıqla yaşayırıq. Bizim ata-babalarımız da heyvandarlıqla məşğul olub. Amma Sovet dövründə burada əkinçilik olardı, biçin olardı, xarman olardı. Qadınlar biçinə gedərdik, buğda biçərdik, arpa biçərdik. Müstəqillik oldu, bizə torpaq verdilər. Biz özümüz ayaqla şoxum vurardıq, torpağı əkərdik, buğda əkərdik, arpa əkərdik. Özümüz biçərdik, özümüz də aparıb xırmanda xırman eləyərdik, gətirərdik taxıl evimizə. O taxılı evə gətirdikdən sonra onu yuyardıq, sonra qurudardıq, onu aparardıq dəyirmana. Dəyirmanda üyüdərdik, onu istisal eləyərdik, gətirib uşaqlarımızı dolandırardıq. Dəyirmanda ümumiyyətlə üyüdülən buğdanın dadı da, yəni ondan pişirilən çörəyin də dadı fərqli olur. Bir az çörək qara olardı, amma dadı, ləzzəti başqa cürə olardı. Çox ləzzətli olardı. Həmən çörəyi təndirə yapanda onun iyi kəndə yayılardı. İndi də çörəyimizi öz təndirimizdə yaparıq, bişiririk, onu yeyirik. Əgər təsərrüfatda inək çox olanda, bizə yağ ehtiyacımız olmur, biz gərək yağ
alaq mağazadan. Elə öz malımızdan yağ istihsal eləyirik, onu yeyirik. Hər şeyi burada özünüz istihsal eləyirik. Özümüz istihsal eləyirik. Biz şirin-şirin söhbət edərkən çöldə qaranlıq çökür. İstirahətə çəkilirik. İndi burada qonaq sayılıram. Sabah isə artıq kəndin bir günlük də olsa sakini kimi günə başlayacağım. Bugündən çıxartdığımız dərs. Kənddə bir an belə boşuna keçən zaman yoxdur. Sabahı iplə çəkirik. İndi isə yatmaq vaxtıdır. Əzəruda günəşin ilk şəfəqləri yayıldıqca yeni günün həyəcanı başlayır. Saat 5-ə qədər inəklər sağılıb örüşə yola salınmalıdır. Səhərin alaqaranlığında bu mənzərəyə tamaşa etdikcə bir daha əmin oluram ki, kənddə insanın və təbiətin özünə uyğun harmoniyası var. Belə olduqda hüzur və bərəkət öz-özünə gəlir. Saat 7-də artıq hamı yuxudan oyanıb. Dərsə gedən uşaqlar üçün səhər yeməyi hazırlanır. Mən də özümə məşğuliyyət tapıram. Şəhərdən gəlib kənd həyatına uyğunlaşmaq çətin deyil əslində. Yetər ki, buna istəyiniz olsun. Çoxunuz mənim yerimdə olmaq istərdiniz. Klassik kənd səhər yeməyi hazırlanıb. Əllərinin zəhmətinin bəhrəsi də hamısı. Çay belə yerli məhsuldur. Təndir çörəyi, bal, kənd pindiri, hər birinin tək-tək dadına baxmaq istəyirəm. Hamısı da çox nəfis görünür. Günə əla enerji ilə başlamışıq. Həqiqətən də möhtəşəm bir ortamdır. Uşaqlara süt verək. Verim süt sənə. Süt iç. Uşaqlar süt içsinlər ki, daha sağlam olsunlar. Anayla biz getdik inəkləri saxmağa. Mən də odaydım. Hə. Gəlin, ana getdi inəkləri saxmağa. Gəlin, gec gəldi. Bizdə də elə həməniz. Hə, siz də inək saxmağa. Səhər həmişə belə açırsınız. Hə. İnəklər birinci gedir örüşə. Sonra bəs nə edirsiniz? Bak, gününüz necə keçir burada? Buzuqları yerbəyir elirlər. Məktəbə gedən uşaqlar məktəbə yola salırlar. Ondan sonra cücələrdir, toyuqlardır, onları yemin icadını, dənini verirlər. Pendir tuturlar, yağı zadı nehrə tökürlər, o çalxalırlar. O yağı. Çörək bişiririk. Hələ də nehrədə edirsiniz yağı. Hə, hə. Gündə bir olur, hər gün olur, bax belə. Xəmir eləyirik, çörək bişiririk. Hər gün eyni işi görməkdən yorulmursunuz. Sağlamlıq da elə hər gün görülən, gündəlik görülən işlər var. Özü, məsəl üçün, yeməkdir, özünü hazırlayırsan, özü yeyirsən, bilirsən ki, sən istehsal elədiyin yeməkdir. Ya yağdır, ya pendirdir, ya bəli, bəli. Birlikdə vaxt keçirdikcə onları daha yaxşı tanımağa başlayıram. Bir-birlərinə çox bağlıdırlar və olduqca da səmimi insanlardırlar. Hisslərini əsla gizlətmirlər. Həyatımın ən unudulmaz səhər yeməklərindən biri oldu bu sabah. Mənzərə təkrarsız. İnsan burada yaşadığını həqiqətən də hiss edir. Bu səbəbdən özümü şanslı sayıram. Sabah yeməyindən sonra bizi yenə də dolu-dolu bir gün gözləyir. Bir qədər də çevrəni gəzək. Yurdumuzun bu dilbər güşəsi olduqca köklü, həm də uzun bir keçmişə sahibdir. Kəndin tarix və təbiət zənginlikləri iç-içədir.
Onun nə vaxt salındığını dəqiq bilən yoxdur. Amma şəhər yeri olduğu ehtimal edilən ərazidən hələ də keçmişə aid izlər aşkarlanır. Şəkədül deyirik. O tarixən bizim eramızdan 5-6-cı əsr əvvəl bura şəhər olub. Və indi də orada müəyyən pul tapıntıları, müəyyən silah alatları, dəmirdən, tuncdan düzəldilmiş alatlarla tanış ola bilərsiniz. Həmin yerdən çıxıb? Həmin yerdən çıxıb. Vaxtı ilə ora ən böyük şəhərlərdən biri olub. Qayanın altındadır. Ona şıqa dül deyir. Dül, yəni müəyyən qədər hamar yerdir. Qalanları dərə təpələr. İlk yaşayış məskənləri burada olub ki, sonra müəyyən, sonra bir qədər yavaş-yavaş genişlən, sıradan çıxıb. Və insanlar bəli, aşağı ərazilərə köçüblər və məskən salıblar. İndi də dada-baba yurdunda yaşayırlar. Kəndin əsas adı müəyyən versiyalara görə bizim bu yaxında Əzəhaym deyilən yer var. Bir də ortadan çay axdığı üçün Əzərüd adlanır. İndi Asxana Kəran İnzibati ərazi vahidinə daxil Əzərud. Rayon mərkəzindən 25 km şimal-şərqdə və Şarı çayının sahilində Peştəsər dağ silsiləsinin ətəyində yerləşir. Subalp və Alp çəmənlikləri kəndin təbii imkanlarını artırır. Ona görə də bu yeri maldarlar və arıçılar nemət hesab edirlər. Digər kəndlərdən fərqli olaraq bitki örtüyü daha müxtəlifdir. Arılar eyni vaxtda, məsələn, günortadan əvvəl əgər Qafqaz xormasına işləyirsə, günortadan sonra dağ çəmən bitkilərinə, təkcə bir dənə yoncanın 8 növü bizdə bitir. Sonra dağ nənəsidir, kəkotu, kəndin təsəvvür edirsiniz, o başında kəkotu yoxdur, bu başında artıq kəkotu var. Ümumiyyətlə, kənd çox belə zəngindir flora baxımından. Mənim çox şansım olub bu kəndən köçüb gedib. İstər təhsilim, istər ümumiyyətlə maddi imkanım buna çatıb ki, kənddən köçüb gedim, bir şəhərdə yaşayayım, bir rahat yaşayayım. Ancaq həddindən artıq bu kəndə vurğunluğumuz bizi bu kənddə saxlayır. Və mən şəxsən bu sahəni seçdiyimə özümdən çox razıyam. Kənddə iş çoxdur. Təbii ki, hamı bir-birinə kömək edərək yaşayır. Əsas məsuliyyət isə qadınların çiyinlərindədir. Evində, təsərrüfatında demək olar, bütün yükünü xanımlar çəkir. Kişilər çöldə işləyərkən, onlar evdə uşaqların tərbiyəsi, həyat bacanın səliqə-səhmanı ilə məşğuldular. Hələ üstəlik, yaradıcıdırlar bu kəndin qadınları. Zamanlarını boşa keçirmək heç sevmirlər. Bu qədər işin, gücün içində bir də bir yerə toplaşıb, xalça palaz, kilim toxuyurlar. Qoyun saxlayırıq, qoy, yun, qoyundan qırxırıq, sonra onu yuyuruq, yuduqdan sonra onu belə darağdan keçiririk, sonra sap düzəldirik, ondan kilim toxuyuruq, curaq toxuyuruq. Cavanlar o qədər də yox, qoca nənələr bu işdən məşğul olurlar. Nənəmizin də maşallah 70-dən yuxarı yaşı var. Yenə bu işləmiş. Nənəmizin 70-dən yuxarı yaşı var. Bəlkə nənəmizin bu 70-dən yuxarı yaşa qədər 70-dən çox kilim toxuyub. Fahimana, bax bir kilimi toxumaq üçün nə qədər ümumiyyətlə yun lazım olur? 20 kiloya qədər yun olsa, bir 4 metr uzunluğu, 2 metr onun eyni, bir kilim toxuya bilir. Bu kilimlərdən də? Bu kilimlərdən buludur, indi gətirirlər. Maraqlı, baxaq ona, maraqlı gəldi. Rənglər necə gözəldir. Onda siz o sapları sonra rəngləyirsiniz. Hə, rəngləyirik, hə. Maşallah, əllərinizə sağlıq. Bu kənardan vurur, buna haşiyə deyirlər. Talış dilində haşiyə. Haşiyələr. Haşiyə deyirlər. Öz əlimizlə toxumuşuq bunu. Hamısını
rəssam dəqiqliyi ilə. Hə, xanımların üçün əl əməyi, gözlərinin nuru. Bir də kilimi neçə müddət indi hazırlayırsınız? 18 günə. O, əgər bilirsiniz necə toxuyuruz bunu. Biz axşam olur, bütün qonşu yığılır. Kollektiv şəkildə. Kollektiv şəkildə. Qonşular yığılır bir yerə, bir evə, harada kilim var. Gedirlər toxumağa. Gəlirlər zarafat, gülüş, sandıq toxuyuruz. Çox qəşəng. Xoş bizə ki, belə gözəl insanlar tanıdıq bu səfərimizdə. Artıq Əzərudda hər dəfə döyə biləcəyimiz bir qapı var. Bunu qəlbdən hiss etdirdilər. Gələnlər həmişə buradan xoş təəssüratla gedirlər. Və arzu edirəm ki, siz də bu çəkilişlə bu kənd haqqında bir xoş təəssürat yaradacaqsınız və özünüz də bu xoş təəssüratla buradan inşallah yola düşəcəksiniz. Yenə ayrılıq vaxtı gəldi. Bir sonraki görüşümüzü indidən iplə çəkirəm. Hamınız möhtəşəm insanlarsınız. Sizdən çox şey öyrəndik. Günəşli havası ilə qarşılamışdı, amma yağışlı havayla yola salır. Bura yenidən gəlmək üçün çoxlu səbəblərimiz oldu. Hələlik isə getməliyik. Axı oralarda çox kəndlər var.